بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل العقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله إمام نبا بن كر حدث كتاب يرم زهد رزي حدث بلاد عن أبي عمر وقيل أبي عمرة سفيان بن عبد الله رضي الله عنه قال قلت يا رسول الله قل لي في الإسلام قولا لا أسأل عنه أحدا غيرك qala qul amantu billahi thumma istaqim rawahu muslim deməli rivayət olunur ki əbu Amr və ya əbu Amra Sufyan ibn Abdullah rəziyallahu anhu deyir ki mən bir dəfə peyğəmbər sallallahu alayhi və sallamə dedim ki ya rasulullah mənə islam haqqında elə bir şey öyrət ki səndən başqa o haqda heç kimdən soruşmayım və peyğəmbər sallallahu alayhi və sallam buyurur ki Allaha iman gətirdim de sonra da doğru yolu tut Yəni bu da bu da Peyğəmbər sallallahu alayhi və sallamın söylədiyi yığcam və geniş mənalı kəlmələrdən idi. Yəni Allah'a iman gətirdim dey, sonra da doğru yolu tut. Bu iki kəlmədə Peyğəmbər sallallahu alayhi və sallam bütün dini orada cəm elədi. Yəni bütün din o iki kəlmədə cəm cəm olunub. Allah'a iman gətirdim və doğru yolda olmaq. Ümumiyyətlə din deyəndə iki yöndən başa düşürük, düzdür? Bütün dini din, din İki hissədən başa düşürük. Bir etiqad yönündən, bir də şəriət yönündən. Yəni din iki yönlə baxılır. Etiqaddir, bir də şəriətdir, düzdür? Allahə iman gətirdim, bu dinin etiqad olan tərəfidir. Doğru yol tutmaq da bu da şəriət tərəfidir. Və Sufyanın radiusullah anhu Sufyan ibn Abdullah radiusullahun bu sualı verməsi də onu göstərir ki, səhabə, yəni həmin səhabə radiusullah anhu xeyr işlər görməyə həris idi. Və xeyr aməlləri öyrənməyə, ona əməl etməyə həris idi. Ümumən səhabələrin hamısı belə idi. Yəni həmişə xeyirə can atırdılar. Xeyri öyrənirdilər. Peyğəmbər sallallahu əleyhi və səlləmə özlərinə fayda verən işləri, faydalı olan işləri soruşurdular. Həmişə axirətlərini düşünürdülər. Ölümdən sonrakı həyatlarını düşünürdülər. Və bu da hər bir müsəlmanın düşünməsi gərəktdiyi bir şeydir. Yəni müsəlman düşünməlidir ki, ölümündən sonra nə olacaq. <coughs> xeyir işlər, xeyir işlərini necə artırsın? Xeyir əməllərini necə artırsın? Və bunda həris olmalıdır. Və səhabələr də bunu Peyğəmbər sallallahu əleyhi və səlləmə soruşurdular. Və eyni ilə də biz də sual verəndə, yəni xeyir işlər öyrənməyə, ona əməl etməyə həris olmalıyıq. Və insanlar da sual verəndə görürsən ki, həqiqətən də kiminsə verdiyi sualdan başa düşürsən ki, yəni adamın niyyəti yaxşıdır. Yəni xeyir əməl etməyə hərisdir, ona görə soruşur. Və hərdən də adam elə sual veriş görürsən ki, bunun əksidir vəbisi niyyət fitnədir, niyyəti şərdir və s. Şeyx Süleymanın Hafizahullah bir maqtasına qulaq asdım, çox faydalı idi. Onu da bölüşüm sizlə inşallah. Deməli Şeyx Süleyman orada deyir ki, günümüzdə də deyir, bəzi insanlar var ki, yəni bu bir ə, bəladımı deyək, bir ittihadımı deyək. Bəzi insanlar var ki, deyir, sual verəndə necə sual verirlər? Hansısa bir hakimin, hansısa bir dövlət başçısının, hansısa bir alimin, hansısa bir tələbənin bir sözünü götürürlər. Ağzından bir sözünü, bir cümləsini götürürlər. Sonra gəlirlər həmin sözü başqa alimlərdən, şeyxlərdən soruşurlar və deyirlər ki, şeyx belə bir söz deyən adam haqqında nə deyə bilərsiz? Və ya hətta belə bir söz deyən adamın hökmü nə olar? Belə bir söz deməyin hökmü nə olar? Onların çoxsunun niyyəti bu sualı verəndə xeyir öyrənmək olmur. Xeyir olmur. Niyyət nə olur? Fitnə olur. Niyyət nə olur? İstəyir ki, hakimə tən eləs başıya tən eləsin və yaxud təkvir eləsin və yaxud da xoruca çağırsın vəsairo və yaxud alimi gözdən salsın və yaxud tələbəni gözdən salsın. Yəni niyyət yaxşı niyyət olmur. Niyyət fitnə olur, niyyət şər olur. Və bu cürdə yəni bu şeylərdə də ayıb olmaq lazımdır. Və Şeyx Süleyman orada deyir ki, deyir mən bu qapını deyir bağlamışam. Kimsə məndən soruşsa ki, soruşanda ki Belə bir söz deyən adam barəsində nə fikirləşirsən deyir, ona deyirəm ki, saxla sualı. O suala cavab vermirəm. Hər yerdən də görürsən ki, hansısa bir kiminsə ya aliminmi, ya başçısınınmu, ya hakiminmi, ya tələbəninmi sözünü götürürlər, kəsirlər, sonra onun sözünə müqabil başqa bir alimin sözünü gətirirlər və onunla onu ya bidətçi çıxarddılar, ya təkrir edirlər, ya xuruca çağırırlar insanları və s. Və bunlar hamısı da, yəni bir fitnədir ki, yəni ə buna, yəni müsəlman bu şeydən uzaq olmalıdır. Və eyni də sual verəndə də dedik ki, nə olmalıydı? Yəni insan xeyir əməl eləməyə həris olmalıdı və niyyəti də olmalıdı ki, öyrənsin Allah üçün, öyrənsin və başqaları da faydalanısın, başqalarını da faydalandırsın və xeyir işlərə can atmalıdı. Və Peyğəmbər sallallahu alayhi və salləmin u hadisdə, həqiqətən hədis qısadır, ancaq mənası genişdir. Mənası, yəni geniş mənalı bir hədisdir və Allaha iman gətirdim deyir. Yəni bu müsəlmanın etiqadıdır. Allaha iman gətirdim deyəndə nə nəzərdə tutulur? Yəni tövhidin 3 üç qisminin üçü də. Yəni həm rububiyyətinə, Allahın rəbb olduğuna, həm uluhiyyətinə, yəni yalnız və yalnız haqq məbud olduğuna, haqq ilah olduğuna və gözəl ad və sifətlərinə iman gətirməkdir. Və həmçinin Allaha iman gətirməyə nə şamil olunur? Yəni Allahın bizə Nəyi əmr elibsə Allah Subhanahu bizə nəyi əmr elibsə iman gətirin, o şeylərə iman gətirmək. Məsələn, mələklərə iman gətirmək, peyğəmbərlərə, qəzaya, qədərə, yom, qiyamət gününə və s. Yəni bizə nə o, əmr olunubsa, iman gətirin, onlara iman gətirmək Allah'a iman gətirməkdəndir. Yəni onları inkar etmək artıq küfr eləməkdir. Yəni bir kəs Allah'a inanırsa və Allahın bizə başqa əmr etdiklərinə inanmır. Məsələn, kimsə Allah'a inanır, dinə inanmır. Qiyamət gününə inanır. Qəsarə və qədərə inanır. Mələklərə inanır, peyğəmbərlərə inanır. Yenə də bunun yalnız Allah'a inanması ona qiyamət günü fayda vermir. Yəni Allah'a iman deyəndə, yəni bunlar hamısı özündə şamil olmalıdır. <coughs> və həminin Peyğəmbər sallallahu alayhi və sallamın deməsi ki, "Qul əmentu billah", yəni Allah'a iman gətirdim de. "De" deyəndə Quranda və sünnədə gələn o "de" e, burada nəyi nəzərdə tutur? Demək, həm dillən olur, həm də qəlbinlə olur. Yalnız dil nəzərdə tutulmur. Peyğəmbər sallallahu əleyhi və səlləmün səhabəyə deməsi ki, "Də De, Allah'a iman gətirdim." Yəni həm dilinlə, həm də qəlbinlə. Yəni tək dil kifayət eləmir. Məsələn, həm dilinlə iman gətirir, həm də qəlbinlə bunu təsdiq edir. Yəni imanın tərifindən də bilirik ki, iman nədir? Qəlbinlə təsdiq, dillə iqrar, bir də əməldir. Yəni bunun üçü də olmalıdır. Yəni bir insan dilinlə desə, "Allah'a iman gətirdim," qəlbiylə inanmasa, o imana ona fayda verməz. Mənəcəld Allahı iman gətirdim de, deyəndə qəlbiylə etiqad eləyir və dilinlə də bunu iqrar edir. <coughs> Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözündə, bu sözü Quranda da özəşsini tapır. Allah subhana və təala Qurani Kərimdə Fussilet surəsində deyir ki, həqiqətən də Rəbbimiz Allahdır deyib, sonra əməllərində düz olan kəslərə mələklər nazir olub deyəllər ki, qorxmayın və kədərlənməyin və sizə vəd olunan cənnətə sevinin. Ən üstün şeydir ki, Rəbbimiz Allahdır. Sonra doğru yol tuturlar, doğru yolda olurlar. Onlara mələklər nazil olur. Nə vaxt mələklər nazil olar? Bəzi alimlərə görə ölüm anında, bəzi alimlərə görə qəbrdə, bəzi alimlərə görə də qiyamət günə. Və bu da e, necə ki, bəzi alimlərin dediyi kimi, e, ixtilaf mutanaviəddir, yəni üçünü də götürmək olar ən yəni olsun üç həm ölüm anında, həm qəbrdə, həm qiyamət günü həmin rəhmət mələkləri nazil olur, deyirlər ki, qorxmayın və hüzünlənməyin və sizə vəd olunan cənnətlə sevinin. Yəni qorxmaq və hüzünlənmək nədir? Bu iki şey ə, insan üçün dünyada verilən, bəlkə də insanın dünyada başına gələn ən pis şeylərdən biridir, yəni qorxu və hüzün. İnsanın ən çox narahatçılığına, həyatının pis olmasına səbəb olan şeylərdir qorxu bir də hüzündən məyəni, kədərlənmək. Qorxu nədir? Qorxu ilə kədərin arasında fərq var. Qorxu gələcəkdə olan şeylərdən qorxursan. Məsələn, bilmirsən sabah nə olacaq, narahat olursan. Gələcəkdə başına gələn bir şeyə görə qorxursan. Xəstəlikdən, məcazızlıqdanmı, ailədənmi, nədənsə, nədənsə qorxursan. Kədərlənmək nədir? Kədərlənmək də artıq sənə nəsə üz verib. İndi mi, və ya hətta əvvəlmi və sən də onu hər dəfə yadına salırsan və ona görə kədərlənirsən. Ancaq cənnət əhli üçün cənnətdə bu iki şey yoxdur insanlarda. Nə qorxu yoxdur, nə də kədərlənmək yoxdur. Və bu da onu göstərir ki, subhanallah, insan ə gəlbinlə Allah'a iman gətirərsə doğru şəkildə və doğru yolda olarsa, yəni onun dünyası da xoşbəxtlik içində olar. Yəni dünyada da axirətdə də xoşbəxt olar. Və başqa Ayədə Allah Subhanahu taala buyurur ki, həqiqətən də Rəbbimiz Allahdır deyib. Sonra düz yoldan kəslərə heç bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. Allaha iman gətirdin demək də <coughs> dedik ki, bu qəlbinlə də təsdiq olunmalıdır. Və qəlbinlə də təsdiq olunmasından sonra, yəni qəlb dildə öz təzahürünü tapır orada, düzdür? Ən yəni, insanın qalbi islah olarsa, onun başqa əzaları da islah olar. Necə ki, peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bədəndə bir ət parçası varsa, o düzələrsə, digər əzalar da düzələr. Və o ifsadə uğrayarsa, digər əzalar da ifsadə uğrayar. Yəni qəlb düzələrsə, insanın dili də düzələr. Yəni qəlbin dilin düzəlməsi qəlbin düzəlməsinə bağlıdır. Çünki qəlb dil qəlbin təzahürüdür. Və qəlbdən sonra insanın düzəltməyə ən çox həris Oldu şey dili olmalı. Yəni insan dilini düzəltməyə həris olmalı. Çünki dil qəlbin təzahürüdür. Ənsinə subhan va ölüm anında belə insanın qəlbində olan şeyi Allah subhanının dilinə gətirir. Yəni həqiqətən də la ilaha illallah Muhammedur Rasulullahla yaşayıbsa ölüm anında o dilinə gəlir. O müvəffəq olur o deməyə. Yox ama əgər əksisi olubsa müvəffəq olmur. Nəzər ki məsələn həmişə eşidirik, çoxumuz eşidirik ki, məsələ deyirlər ki, Lâ ilâhe illallah deyir ölümə yatağında danışır hər şey deyə bilər amma şahadətə deyə bilmir. Və yaxud da əksinə şahadətə çox rahat deyir. Baxmayaraq ki halı pisdir, ancaq şahadətə çox rahat şəkildə deyir. Və bu da Allah Subhanahu taala onu müvəffəq eləyir. Və sonra hədisin ikinci hissəsində Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, düz yol tut. Düz yol tutda nə dey? Dedi ki, bu da şəriət məsələlərini əhatə eləyir. Yəni Allahın və Peyğəmbərin sallallahu alayhi ve sellem əmrlərini yerinə yetirirsən, buyurduqlarını yerinə yetirirsən və qadağalarından da çəkinirsən. Və bu da doğru yolda olmaq deməkdir. Yəni insan da doğru yolda necə olmalıdır? Yəni Allahın və peyğəmbərin sallallahu alayhi ve sellem ona əmr etdiyi formada. Yəni Allahın əmrlərini yerinə yetirirsən və onun qadağalarından çəkinirsən. Və sələfələr bu barədə nə deyiblər? Əli rəziyallahu anhu deyir ki, peyğəmbər sallallahu alayhi ve sellem Əli rəziyallahu anhu peyğəmbər sallallahu alayhi ve sellemə xaş edir ki, ona bir dua öyrətsin. Peyğəmbər sallallahu əleyhi və səlləm də ona bu duanı öyrədir ki: "Allahum ehdini və səddidni." Yəni "Allahım məni hidayətə və düz yol tutmağa yönəlt." Sonra da bu duanı izah edib deyir ki, "Hidayət" deyəndə doğru yolla getməyi, "düzgünlük" deyəndə də oxla hədəfi vurmağı düşün. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bunu demək istəyir ki, əgər gördüyün işlərdə doğru yolla getməyə və oxu hədəfə hədəfə vurmağa çalışdığın kimi çalışsan, hidayətə və düzgünliyə nail olarsan. Və Əbu Bəkr rəziyallahu anh deyər ki, həqiqətən də Rəbbimiz Allahdır deyib. Sonra düz yol tutanlar Allah'a heç bir şeyi şərik qoşmayan kimsələrdir. Və Ömər rəziyallahu anh deyər ki, onlar barəsində deyər onlar tülkü kimi dolayı yolla getməyən kimsələrdir. Və İbn Abbas rəziyallahu anhuma deyər ki, deyər onlar Lə iləhə illallah şahadəti üzərində möhkəm duran Ya Allah'ın buyurduqlarını doğru düzgün yerinə yetirən kimsələrdir. Həmçinin Əbul Əliyyə deyir ki, onlar Rəbbimiz Allahdır deyib, sonra dini və əməlləri ikhlasla Allah'a yönəldən kimsələrdir. Və Qatədə də deyir ki, bunlar Allah'a it itaat xususun xususunda düz yol tutan kimsələrdir. Bütün bu hədislərdən və ayələrdən də aydın olur ki, istiqamət sözü, yəni düz yol tutmaq kəlməsi, yəni bütün dini əhatə eləyir. Bu hədisdə də dedik ki, bütün din özündə birləşib. Və <coughs> Allah Subhanahu Taala Qurani-Kərimdə deyir ki, "Yevmə la yənfə'u malun və la banun illə man ətəllāhə bi qəlbin səlīm." O gün ki nə var dövlət, nə də oğul uşaq bir fayda verməyəcək. Ancaq sağlam bir qəlblə Allahın üzərinə gələnlərdən başqa Bu da qeyd eləmək lazımdır ki, insan nə qədər çalışsa da işində noksan olar. Allah Subhanahu Taala Qurancında bu xüsusdə də deyir ki, "Fəstəqimū ilayhi vəstəğfirūh", deyir ki, Allah tərəf doğru yol tutun və ondan bağışlanma diləyin. Yəni bu ayə onu göstərir ki, insan nə qədər doğru yolda olsa da, nə qədər doğru yolda olmağa çalışsa da xətaları olacaq, noksanları olacaq. Yəni ayənin birinci hissəsində Allah Subhanahu Taala deyir ki, Fəstəqimū ilayhi deyir Allah tərəf yönəlin. Allaha tərəf doğru yol tutun. Sonra deyir ki, vəstəxfirū və ondan bağışlanma diləyin. Yəni mömin həmişə Allahdan bağışlanma diləməlidir. Yəni fikirlər əməllərinə görə qürurlanmalı idi. Fikirləşməli idi ki, mən bu qədər əməllərim var, mən günahlarım yoxdur. Yəni ucub gəlməməli idi ona. Yəni hər bir insan xətakardır. Va xata eliyənlərin də ən xeyirləri tövbə eliyənlərdir deyir peyğəmbər sallallahu əleyhi və səlləm deyir. Abdullah ibn Mubarak rahimehullah bir dəfə ağlayır, bərk ağlayır. Ondan soruşurlar ki, günahlarından mı qorxursan? Yerdən bir çubuq götürür, deyir vallahi deyir. Bəlkə deyir mənim günahlarım bu çubuq ağrılığında deyil. Ancaq deyir mən deyir ölümdən qabaq imanın qəlbindən çıxmasından qorxuram. Yəni subhanullah bu dəhşətli bir şeydir. Ona görə insan Yəni tutduğu elə đi əməllərlə qürurlanmamalıdır. Həmişə Allah'a möhtac olduğunu anlamalıdır və həmişə də Allahdan bağışlanma diləyib tövbə etməlidir. Çünki nə qədər doğru yolda olsanda, nə qədər düz yolda olsandan noksanlar olacaq. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, düz yol tutun. Siz nə qədər çalışsan çalışsanız da noksanlarınız olacaqdır. Bilin ki, əməllərinizin ən xeyrilisi namazdır. Yalnız mömin adam davamlı olaraq dəstəmazlıq olmağa çalışar. Yəni subhanəllah bu da bir çoxlarımızın tərk elədiyi sünnələrdir. Sünnələrdəndir. Yəni daima dəstəmazlıq olmaq. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yalnız dəir mömin kimsə davamlı olaraq dəstəmazlıq olar. Yəni subhanəllah dəstəmazın nə qədər faydaları var. Dəstəmazdan sonra qıldığın namazın nə qədər faydaları var. Elə adi bir faydasını zikr edim. Peygamber sallallahu əleyhi və səlləm demiş ki, kim dəstəmaz alarsa, gözəl şəkildə, 2 rükət namaz qılarsa, xushu ilə, Allah onun bütün keçmiş günahlarını bağışlayar. Yəni bu hal nə qədər böyük fəzilətdir. Sən təsəvvür elə dəstəmazın pozulanda hər dəfə gəlib dəstəmaz alırsan gözəl şəkildə. Dəstəmaz almaq çətin deyil. Gündə azından 5 dəfə dəstəmaz alırıq. Yəni əzbər bilirik dəstəmazı. Gözəl şəkildə dəstəmaz alırsan, Dəstəmazdan sonraki zikri deyirsən. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim gözəl şəkildə dəstəmaz alarsa, sonra də əyərsək ki, əşhedü an lâ ilâhe illallah vahdehû lâ şərikə läh, və əşhedü anna Muhammədən abduhû və rasûluh, rəziyətü billahi rəbbən və bilislâm dinən və Muhammədər rasûlən, ona cənnətin 8 qapısının hamısı açılar və istədiyi qapıdan girər. Yəni bu amma adi bir xırda ibadətdir. Məsələn, çətin olan ibadət deyil. Dəstəmaz alırsan, bir dənə bu zikri deyirsən, cənnətin 8 qapısı sənə açılar. Kiləcət namaz qılarsan, bütün keçmiş günahların bağışlanır. Bütün keçmiş kiçik günahlar bağışlanır. Bu hamısı Subhanahu Allahın rəhmətindəndir. Və bu da unutduğumuz sünnələrdəndir, tərk etdiyimiz sünnələrdəndir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Yalnız mömin kimsə davamlı olaraq dəstəmazlı olmağa çalışar. Və başqa bir hədisdə İbn Məsud radhiyallahu deyir ki, bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm bizim üçün yerdə bir düz xətt çəkdi. Sonra dedi ki, bu Allahın yoludur. Sonra bu xəttin sağ və sol tərəflərində çoxlu xəttlər çəkib dedi ki, bu da başqa yollardır. Bu yolların hər birinin üstündə bir şey, şeytan oturub həmin yola dəvət eləyir. Sonra peyğəmbər sallallahu əleyhi və səlləm bu ayəni oxuyur, deyir ki, bu mənim doğru yolumdur. Unutub onu tutubcədin tutub başqa yollara uymayın, çünki o yollar sizi Allahın yolundan uzaqlaşdırar. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə pis əməllərdən çəkinəsiniz. Mətlə insanı doğru yollardan ən çox şübhələr, bir də şəhvətlər uzaqlaşdırır. Və təbii ki, şübhə də şəhvətdən pisdir. Nəvas rədiyəllahu anhum rəvayət elədi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah doğru yola aid bir məsəl çəkir. Bu yolun hər tərəfində bir divar, həmin divarlarda açıq qapılar və bu qapıların üstündən sallanmış pərdələr var. Yolun başında dayanmış bir nəfər İnsanlar çağırıb deyir ki, ey insanlar, hamınız bu yolla gedin və firqələrə bölünməyin. Və digər dəvətçi də yolun üstündə dayanıb nəzarət eləyir. Kimsə o qapılardan birini açmaq istəyəndə ona deyir ki, vay sənin halına, o qapını açma. Əgər sən onu açsan, mütləq ora girəcəksən. Və Peyğəmbər sallallahu əleyhi və səlləm davam edib deyir ki, burda yol İslam dinidir. Divarlar Allahın qoyduğu hüdudlardı, qayda-qanunlardı. Açık qapılar da Allahın haram buyurduqlarıdır. Yolum başında dayanan çağırışçı Allahın kitabıdır ve yolun üstünde duran nəzarətçisi də Allahın hər bir müsəlmanın qəlbində təyin elədiyi nəzarətçidir. Və Allah Subhanahu bizə eşitib faydalananlardan eləsin. Bizim də qəlblərinizi və əməllərinizi islah eləsin. Və sallallahu alayhi və səlləm nəbiynə Muhammədə.